Və qəlbin deyir yumuşaqlığı, qəlbin həssaslığı onda olan, gizli olan o xeyri sənə bir növ xəbər verir. Əslində o gizlidir. Allahdan başqa sinələri, qəlbləri bilən Allahdan başqa heç kim o qəlbdə nə var bilmir. Amma bax, bəzi belə əlamətlər var ki, sən onların vasitəsilə onun qəlbində olanı bilə bilirsən. Yəni, o qəlbində olanı qəlbində ikən sən bilmirsən. Onu ancaq Allah bilir. Bax, burada qarışdırmayaq. Qəlbləri bilən ancaq Allahdır. Amma ona vaxt ki, qəlbdən çölə çıxardır, onda sən də onu bilə bilərsən. Qəlbdən çölə çıxartması üçün də nə lazımdır? Onun danışması. Ona görə deyir ki, sən gözdə o deyir, danışsın, onda biləcəksən nə var, nə yox. Amma qəlbində ikən Allahdan başqası bilmir. Qəlbindən nə edir? Dili ilə qazan qaşıq misalı çıxarır, sənə göstərir. Onda nə var, nə yox. Və sən də onun dilindən çıxan sözlərdən, onun danışığından artıq sən qiymət verirsən, onun qəlbindəki şeylərin həqiqətini bilə bilirsən ki, o sağlam bir qəlbin sahibidir, yoxsa xəstə bir qəlbin sahibidir. Burada bir məsələ də var. Yəni, bu həm insanın özü özünə bu cür qiymət verə bilər, öz qəlbini qiymətləndirə bilər, həm də ki, qarşıdakının qəlbini. Necə ki, Allah Azza və Cəllə Nəcm surəsi 32-ci ayədə buyurur ki, Fələ tuzəqqü ənfusəkum huvə ə'ləmu bimən ittəqə. Özünüzü təmizə çıxartmayın. O, kimin Allahdan qorxduğunu, kimin təqvalı olduğunu yaxşı bilir. Yəni, Allah Subhanahu wa Taala sizi yaxşı bilir. Özünüzü təmizə çıxartmağa ehtiyac yoxdur. Amma nədir? Bəzi dedik ki, əlamətlər var ki, bu əlamətlərlə həmən qəlbin doğruluğunu, səhiliyini, sağlamlığını biz bilə bilirik. Ona görə deyir, bir qul qəlbində xeyir əlamətləri görərsə, Allaha həmd eləsin və nəfsi ilə mübarizə aparsın ki, çalışsın ki, həmən o xeyir əlamətləri orada qoruyub saxlasın və öz Rəbbindən sabitlik diləsin. Və həmən o sabitlik diləməyin də bəzi dualarını da biz keçmişdik. Onlardan biri Yə müsəbbitəl qulub səbbit qalbi alə dinlik. Yə müqallibəl qulub səbbit qalbi alə dinlik. Sonra sonuncu Rabbənə lə tuzik qulubənə bə'də iz hədəytənə. Ey Rəbbimiz, bizim qəlbimizi hidayət etdikdən sonra onu azdırma. Yəni, insan özündə yəni bu şeyləri hiss eləyə bilər, görə bilər. Və deyir, bu qəlblərdə olan bu xeyri ən bariz, biz dedik ki, üzə çıxır da, düzdür, qəlblərdə olan üzə çıxır və bunun deyir, xeyrin üzə çıxmasını ən belə deyək ki, bariz nümunələri var və Şeyxülislam İbn Qeyyim Rahimullah İğazətül Ləhfən kitabında bunları cəm eləyib. 6 dənə əlamət qeyd eləyib. 6 dənə əlamət ki, bu həmən o salamat qəlblərin, xeyirli qəlblərin əlamətlərindəndir. İnşallah bu 6 dənə əlaməti qeyd eləyək, dərsimizi yekunlaşdıraq. Birincisi, həmən xeyir əlamətlərindən birincisi Allah Təalanı zikr etməkdir. Və bu zikrə davamiyyətli olmaqdır. Allah Təalanı zikr etmək və bu zikrə davamiyyətli olmaqdır. Allahı zikr etməkdən bezməmək və Allahı zikirdə səhlənkarlıq etməmək. Necə ki, Allah Teala Əl-İmran surəsi 191-ci ayəsində buyurur ki, اَلَّذ۪ينَ يَذْكُرُونَ اللّٰهَ قِيَامًا وَقُعُودًا وَعَلَى جُنُوبِهِمْ O kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edirlər. Allahı zikr edirlər. Və həmçin Allah Teala buyurur ki, Əhzab surəsi 41-ci ayəsində, يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اذْكُرُوا اللّٰهَ ذِكْرًا كَثِيرًا Ey iman gətirənlər, Allahı çox zikr edin. Allahı çoxlu zikr edin. Və həmçinin Əhzab surəsi 35-ci ayədə Allah Azza və Cəllə buyurur ki, وَذَّاكِرِينَ اللّٰهَ كَثِيرًا وَذَّاكِرَاتِ Allahı çox zikr edən kişilər və Allahı çox zikr edən qadınlar.
Və Allah Subhanahu wa Taala möminləri nə edir? Özünü zikr etməyə təşviq eləyir. Və Allahı zikr etməyə daxil olan məsələlərdən ən əzəmətlisi də nədir qardaşlar? Elm öyrənmək. Elmi öyrənmək və öyrətmək. Allahın dinində fəqih olmaq. Allahın dininin əhkamlarını öyrənmək. Elm öyrənib öyrətmək. Həqiqətən də deyir, kimdir bunu? Şeyxülislam İbn Qayyim rahimehullah təala. Deyir ki, həqiqətən də Allahı yəni elm öyrənmək, elm məclisində iştirak etmək, elmi öyrənmək və öyrətmək həqiqətən Allahı zikrə daxildir. Həqiqətən Allahı zikr etməyə daxildir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, hədisdə deyir, buyurur ki, İzə mərartum bi riyadil cənnə fərtə'u. İzə mərartum bi riyadil cənnəti fərtə'u. Əgər deyir, siz bir cənnət bağçasından keçsəniz, oradan deyir, qidalanın. Oradan bir şeylər yiyin. Cənnət bağçası deyir. Qeylə, və mə riyadul cənnə? Deyirlər ki, bu cənnət bağçaları nədir? Ey Allah Rasulü, sual verirlər. Qal, hiləqud zikr. Zikr halqaları. Zikr halqaları. Və burada deyir, zikr halqaları dedikdə elm məclisləri nəzərdə tutulur. Həmən o elm məclisləri, hansı ki o məclislərdə Allah yad edilir. Hansı ki orada halallar, haramlar bəlli olur, öyrənilir. Allahın dininin əhkamları aydın olur. Və insanlara öz rəbləri tanıdılır, öyrədilir. Və bunlar nədir? Zikir məclisləridir, zikir halqalarıdır, elm məclisləri yəni. Allah subhanahu taala ad və sifətləri öyrənilir, əmirləri və qadağaları öyrənilir. Baxın qardaşlar, elm məclislərinin görün nə qədər fəzilətləri var, saymaqla bitməz, bu sadəcə biridir. Nə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem burada? Cənnət baxçası, subhanallahül azim, sizdən biri deyir, cənnət baxçasından keçərsə, oradan bir şey götürsün. Oradan bir şey yesin. Üzünü çevirib getməsin. Sənin xəbərin varsa ki, hardasa zikir məclisi var, Allahı yad edirlər orada, elm məclisi var, zikir halqası var, məhrum olma qardaş. Vallahi özün məhrum olursan. Əgər sən bilə-bilə yan keçirsənsə, vallahi billahi tallahi sən məhrum olursan. Bunu biz demirik, özümüzdən demirik. Düzdür, bax, Peyğəmbər sallallahu əleyhi və səlləm kəlamıdır. Gör nə gözəl sözdür. Cənnət bağçası deyir, cənnət bağçası. Yemək içmək süfrəsi yox, cənnət bağçası. Cənnət nemətləri. Və orada da soruşurlar, nədir ki o, o cənnət bağçaları? Deyir, zikir halqaları, elm məclisləri. Dünyada bundan üstün, bundan gözəl bir məclis yoxdur, qardaşlar. Vallahi. Ən gözəl yeməklər olsa da, nə olsa da, əgər orada Allahın zikri yoxdursa, o məclis, bərəkətli məclis hesab olunmur. Bərəkətli məclis heç nə olmasa da, Allahın zikri olunan məclisdir. Cənnət baxçası deyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Görürsən? Hansı ki, bu nemətlər əbədidir. Sənə axirətdə də fayda verir. O birisilər isə nədir? Kabab, bastırma, o birisilər. Müvəqqətidir də, yedin, getdi. Əsli olan bu cənnət bağçalarının şeyləridir, meyvələridir. Deməli, birinci əlamət, nəyin əlaməti? Saf qəlblərin, Allahın sevdiyi qəlblərin. Birinci əlaməti Allahı zikirdən qəlblər. Subhanallah. Çoxlu zikirdən qəlblər. Zikirdən bezməyən qəlblər. Bir vacib, 33 dənə elədim, qutarım, tez bunu eləyim, qutarım. Elə yox. Yəni, Allahı zikir etməyi sevir insan. Bağlıdır, oturanda da, duranda da. İstənilən bir münasibətdə başlayır Allaha zikr etməyə. Bax, bu, sağlam qəlbin, salamat qəlbin əlamətlərindəndir. İkinci əlamət, hər hansı bir vırdi, yəni vərdiş olduğu hər hansı bir ibadətindən bir şey qaçırdıqda acı çəkir. Acı çəkir. Necə acı çəkir deyir? Necə ki, mala həris bir adam, bax, mala həris bir adam fikirləşin, bir tüccar, bir tacir fikirləşin, çox belə həris. Belə, xəsis bir adam, mala həris, dünya malına. Və hansısa bir ticarətindən məhrum qalır, hansısa bir xeyri qaçırdır.
Deyək ki, məsəl üçün, böyük bir məbləğ xeyri qaçırtdı. Nətər o acı çəkir. Nətər o belə də peşmançılıq çəkir ki, filan alverim tutmadı. Qazana bilmədim məsəl üçün. Qazana bilirdim, əlindən sürüşdü, getdi. Bax, o hər hansı bir virdini qaçıran bir insan da deyir, bax, bu cür. Məsəl üçün, bunu da izah eləmək üçün. Məsələn, gecə namazından bir pay ver adam. Tutaq ki, hər gün gecə namazından bir iki rükət qılır, məsələn. Bir gün qılanmadı, acı çəkir. Bax, deyir, acı çəkir. Necə ki, dur, o alverçi acı çəkir. Elə belə təəssüflənmək yox. Həqiqətən acı çəkir. Çünki deyir, bu həqiqi bir qazancı itirib. Hə, bilir ki, bu həqiqi bir qazancı itirib. O bizim müvəqqəti bir qazancı itirdiyində çəkdiyi acıdan daha şiddətli bir yəni acını çəkir. Çünki Allaha zikr etmək, Allaha ibadət etmək nədir? Ən böyük qazancdır. Hər gün biraz Quran oxuyurdu, bugün oxuyanmadı, vaxt çatdırmadı. Başlayır acı çəkməyə, elə bir nəsə itirib. Və yaxud da hansı bir sünnə ibadətini eləyir dəmişə, oruc olsun, gecə namazı olsun və s. Bu dəfə eləyənmədi, acı çəkir, üzülür, sıxılır.